Rumya Klemen ömrümün bütün hissesinden düzgün istifade etmişim. Sadece hayatımın ele hisseleri var ki mənə acılar yaşadıb. Ama ben bir şeyde hemşe fəxr etmişim ki, ben səhvləri eləyərək hayatı başa düşmüşüm. Her şeyi düz yaşamakla insan hayatı mənimsəyə bilməz deyə ben səhvlərimlə belə herkesə nümunə olmuşam. Ona göre de yaşadığım hayat fəxr edirəm.